Mən bilirəm ki, bu videolar gəlir sizə çatana kimi bəlkə də mən artıq həyatda olmayacam, bəlkə də həyatda olacam, bilmirəm. Mən o qədər sıxırlar ki, bəzi qurumlar var ki, məni sıxırlar, hətta yəni şərt kəsdilər ki, bayını biletlərimiz həll olunacaq. Halbuki video çəkilik səkildə güya mən məşhurluğa görə, nə bilim, müğənniliyə görə, güya məşhur olmasın. Xeyr, canan. Bir müddət əvvəl haqlarının tapdalanması ilə bağlı qazimiz ölkə rəhbərliyinə müraciət etmişdi. Biz bu vətənin oğluyuq. Bizim haqqımızı itirən yuxarıda oturanlar, canan prezident sizə səslənir. Prezident köməkçisi Hikmət Əziyev sizə səslənir. Bizim haqqımıza girənləri xahiş edirəm, aradan qaldırın. Canan prezident, xahiş edirəm sizdən. Biz döyüşə gələndə könüllü gəldik, ehtiyatdan hərbi işimizi, canımızı qoyduq. Bədənimdə mən söz üçün bu qədər qurlar almışam. Travma, beldə yırtıq, ora yırtıq, bura yırtıq, da aşırıcan olmuşuq, başqa nə deyim? Bir müddət sonra isə qəribə şəkildə qazimiz iddiaları ilə bağlı üzr istədiyi videonu yayınlamışdı. Belə ki, mən hərbidən ehtiyata buraxıldığım vaxtdan, yəni ehtiyata buraxıldığından sonra müğənniliyi ilə məşğul oldum. Və hal-hazırda dövlət başçısı və müdafiə nazirinin rəhbərindən dediklərimə görə üzr istəyirəm. Aktiv döyüş əməliyyatlarında iştirak edən, yəni əməliyyatlarda iştirak edənlərdən də videolarıma görə üzr istəyirəm. Qazimizin niyə birdən-birə belə addım atdığı isə son müraciətində bəlli olub. Məlum olub ki, ona çıxışına görə vədlər verilib və ciddi təzyiqlər oldu. Canan prezident, sizdən artıq dərzədə xahiş edirəm. Canan prezident, başınıza dönərəm. Yəni, mən bilirəm ki, bu videolar gəlir sizə çatana kimi bəlkə də mən artıq həyatda olmayacam, bəlkə də həyatda olacam, bilmirəm. Mən o qədər sıxırlar ki, bəzi qurumlar var ki, məni sıxırlar, hətta yəni şərt kəsdilər ki, bayını biletlərimiz həll olunacaq. Halbuki video çəkilik səkildə güya mən məşhurluğa görə, nə bilim, müğənniliyə görə, güya məşhur olmasın. Xeyr, canan prezident, mən sadəcə xahiş edirəm sizdən artıq dərəcədə. Bizim vayeni biletlərə vurulmur, baxılmır, canan prezident. Başlarından elə o onun üstünə atır, bu onun üstünə atır. Xahiş edirəm sizdən artıq dərəcədə. Biz artıq heç nə istəmirik, nə medal, nə maşın, heç nə istəmirik. Sadəcə o vayeni biletlərə mühafizədə müdafiəsində olmağı yazılsın. Xahiş edirəm, canan prezident sizdən. Bilirəm ki, bu videom gedib çatacaq ki, o videonu mənə vərəqdən oxutdurublar. Yəni, məcbur təzyiq altında şərt kəsdik. O şərtə əməl eləmədilər. Mən də razı olmadım ki, tək mənə yox, hamıya vurulsun pesat. Ona görə də videonu paylaşdılar. Yəni, xahiş eləm artıq dərəcə bu videonu paylaşın. Canan bizə gəlsin, sizə satsın, səsimi eşidin. Xahiş eləm sizdən.